Tabii ki yani esasen şergesi arada yine de amansız dövüşler gidiyor. Ve yani bir Ukraynalı Fedele Nikolayev istikametinde de yüksek hərbi döyüş hazırlığı vəziyyata getirilmiştir. Ukrayna hərbi qüvvələri bugün elde edildiğimiz məlumatlara göre. Odessa ile bağlı ciddi sıkıntılar yaşanır hal-hazırda. Dünən akşam saatlerinden, gün orta saatlerinden, akşam saatlerinden bir neçə dəfə partlayış səsləri eşidilir. Sonra da verilen rəsmi açıklamalara göre həm pilotsuz uçuş aparatları, həm də raketler vurulubdur hava hücumundan müdafiə qüvvələri tərəfindən. Bugün gün ərzində bir neçə dəfə həyəcan siqnalı verilib. Biraz öncə bir neçə partlayış səsi gəldi. Və bugün Rusiya qoşunları yəqin ki dəniz istiqamətindən Odessa'nın cənubuna doğru 70-80 kilometrlik məsafədə orada liman var və oradan bir neçə turistik bölgə var. Zatoka, Karolina Buğaz, Belqrad, Dnestrovski, Akkerman da deyilir. O şəhərlərə gedən dəmir yol və böyük bir körpü vardı. Maşın yolu olan körpü. Ora raket zərbəsi endirilib. Ciddi zədələnmə var, amma yol hələ ki açıqdır. Bundan başqa dünəndən etibarən tanınmamış Odessa və sərhəddə tanınmamış bir Dnestrovya Respublikasında qeyri-müəyyən, yəni tam kimlər tərəfindən törədildiyi bəlli olmayan partlayışlar baş verdi və bugün həm Moldova prezidenti Maya Sandu, həm tanınmamış Respublikanın başçısı Vadim Krasnoçovski açıqlamalar veriblər. Tanınmamış Respublikanın rəhbərliyi Ukraynanın bəzi qüvvələrini itham edib bu partlayışlarda və biz öz tanımamış Respublikasının bu konfliktdə qoşulmasını istəyən qüvvələrin tərəfdiyini bilir və amma onların heç bir vəchlə qonşularla münasibətləri pozmaq istəmədiklərini qeyd edib. Moldova prezidenti isə bu qarşılıqlı şəkildə həmin ərazidə olan Rusiya qoşunların, Rusiya milli qüvvələrin yəni aktivliyinin nəticəsi olaraq bunu qeyd edib və onlar da sərhədləri möhkəmləndirmək yolunda ciddi addımlar atacağını bəyan ediblər. Ukrayna Silahlı Qüvvələri də artıq Moldova, Pridnestrovya tanınmamış Respublikasının daxilindəki Rusiya qüvvələrinin aktivləşdiyini, hərbi qüvvələrinin aktivləşdiyini və bunun Kırım'dan gələ biləcək, Kırım'a birləşdirmək üçün deyək ki, Nikolayevi işğal etmək, sonra Odessa'nı mühasirə alıb işğal etmək yönündə yəni sonraki addımları atmaq üçün əldə əsas etmək üçün məqsədli şəkildə törədildiyini qeyd ediblər. Yəni hal-hazırda bizim regionda vəziyyət həddindən artıq gərgindir. Bu qədər.